BMT'nin hesabatında deyilir ki, dünya iqtisadiyyatında az səviyyədə inkişaf müşahidə olunur. Aksiya bazarlarında artım var, beynəlxalq ticarət və sənaye istehsalı artmaqdadır. Banklar yenidən kredit verməyə başlayıb. Bu iqtisadi dirçəliş əsas etibarilə dünya ölkələrində geniş stimullaşdırma səyləri nəticəsində mümkün olmuşdur. Hong Kong birjasının icra edici direktoru Donald Swank. In Hong Kong. Hong Kong'da biz iqtisadi stimullaşdırma paketleri için 11,2 milyard ABŞ dolları sərf etmişik. Bu bizim ümumdaxili məhsulun 5,2%-nə bərabərdir. Biz bankların depozitlərə garantiya verməsi, kiçik və orta sahibkarlığa yardım və bank sektoruna lazım olsa əlavə kapitalın ayrılması üçün fövqəladə addımlar atmışıq, deyə o bildirir. Tang bu açıqlamaları Hong Kong'da Asiya Maliyyə Forumunun başladığı zaman vermişdir. Forumda beynəlxalq nümayəndələr və Beynəlxalq Valyuta Fondunun təmsilçiləri regionun iqtisadi gələcəyini müzakirə edir. Beynəlxalq Valyuta Fondunun direktoru Dominik Strauss-Kahn Asiyanın tənəzzüldən sonraki dünyada oynadığı mühüm rolu qeyd etmişdir. Bu, olduqca büyük bir transformasiyadır və Asiyanın qlobal iqtisadiyyatda payı çox artaraq 100 milyonlarla insanın yoxsulluqdan çıxmasına kömək etmişdir. Qarşımızda 1 milyard insanın yoxsulluqdan çıxmasına kömək edəcək davamlı bir artımın olacağı mümkündür, deyə o bildirmişdir. Dünya iqtisadiyyatının yaxşılaşdığına dair işarələr 2009-cu ilin ikinci rübündən başlayaraq müşahidə edilir. Lakin Strauss-Kahn'ın sözlərinə görə bu qeyri-bərabər artım olmuşdur. Çində 2009-cu ilin son rübündə artım sürətli sıçrayışla 10,7% təşkil edib. Lakin hökumət o vaxtdan inflasiyanın qarşısını almaq və hədsiz sürətlə inkişaf edən iqtisadiyyatı cilovlamaq üçün borcların verilməsinə məhdudiyyətlər qoyub. Bunun əksinə olaraq Yaponiyada deflasiya və tələbatın azalmasının iqtisadiyyatı yenidən tənəzzülə sürükləyə biləcəyindən narahat olurlar. Takashi Hibino, Daiwa Qiymətli Kağızlar broker şirkətinin rəhbəridir. Son 2-10 illikdə makro iqtisadiyyatın vəziyyəti durğun olub. Yaponiya, biz son 20 ildir Yaponiyada nominal ümumdaxili məhsulun artdığını görməmişik, deyə o bildirir. Şərqi Asiya üçün proqnozlara görə 2010-cu ildə 6,7%, Cənubi Asiya üçün isə 5,5% artım olacağı gözlənilir. Beynəlxalq Valyuta Fondunun ekspertləri qlobal tənəzzül azaldıqca Afrikanın ən yoxsul regionlarında artımın olacağını gözləyirlər. Birləşmiş Ştatlar və Avropa zonasında yerləşən 16 ölkədə isə yeni iş yerlərinin açılması prosesi ləng getsə də, az da olsa, lakin artımın davam edəcəyini gözləyə bilərlər. Vaşinqtondan Dilşad Əliyarlı, Amerikanın səsi.